Yenə gəlmişəm. Əvəz olunmaz kosmetoloqumun yanına. Hər kəs deyir ki, Aytəkin xanım, üzünüz necə parıldayır. Yəni həqiqətən də bax bu prosedurların nəticəsidir ki, belə cavan qalırıq. Yaş üstə yaş gəlir, amma biz qocalmırıq. Bu gün də bildiyimə görə Nigar xanım yeni bir prosedur edəcək mənə. Bəli. Yeni Lanjeva məsləhət görürəm sizə. Düzdür, bizim səhifəyə baxanların hamısı deyir, o qədər 5-7 nöqtələr var, düz deyirlər, amma biz hər üzə individual olaraq seçim edirik. Məsələn, hal-hazırda yəqin bizim pasientlərimiz bizi baxırlar, izləyirlər, sizin də izləyiciləriniz. Sizə həcm yox. Sizə sağlam keyfiyyət lazımdır hal-hazırda dərinizə. Bunun o birisi 5-7-lərdən fərqi odur ki, bunun tərkibində NID, yəni məşhur NAD var. NAD nə edəcək? Dərimizə enerji verəcək, sağlam keyfiyyət verəcək, parıldadacaq, xırda qırıqlarımızı açacaq. Məmnun qalacaqsınız. İnanıram hər zamanki kimi. 5 və yaxud da 7 nöqtə kimi vurulur.